yani koyun bitsin de hamı. Evvelde tanırdılar, dediler bu cür bir adam burada yoktu. Sen getirmemişsin. Sonra ondan da dediler burada adı verdi de sen koymurlar danışaq. Bu bir iş görüp bile bilsinler de ben niye etmemirler? Gece saat 2'de gel bunu evden afaklı. Yani bu uşaqların evde yatmışdılar. Evin her yerini dolanıp vurursa dediğine. Məni təhdid elədi rəsmən. Bu İranda Azərbaycan dili və milli kimliyi uğrunda mübarizə aparan fəallardan biri, müəllim və şair Bəhmən Nəsirzadənin xanımı Rüqəyyə Əziminin dedikləri idi. Xanım Əziminin sözlərinə görə Bəhmən Nəsirzadəni İranın Kəşfiyyat İşləri üzrə Nazirliyinin, İttilatın Maku şöbəsinin əməkdaşları mayın 22-sində gecə gəlib evdən aparanda deyiblər ki, o 2 saata geri qayıdacaq. Amma aradan keçəni artıq 3 gün olub və hələ də Nəsirzadə evinə qayıtmayıb. Qayıtmamağı bir yana, ehtilat onun yerini də ailəsindən gizlədirmiş. Axırda Nəsirzadənin dərs dediyi mədrəsənin müdiri zəng vurub soruşandan sonra onun saxlanıldığını və 3-4 günə buraxılacağını bildiriblər. Xanımının dediyinə görə ehtilatın əməkdaşları Bəhmən Nəsirzadənin evindən kompüter, CD-lər, kitablar və digər əşyalar aparıblar. İranda 22 may hadisələrinin, Azərbaycanlıların kütləvi etiraz aksiyalarının il dönümü ilə bağlı ötən 10 gün ərzində azı 20-yə yaxın Azərbaycanlı həbs olunub. Həbslər həmçinin Təbriz, Sulduz, Muğan və digər şəhərlərdə həyata keçirilib. Tutulanların həbsinə həmin hadisələrə dair bildiriş yaymalarının səbəb olduğu deyilir. Ancaq saxlanılanlar barədə ailələrinə heç bir məlumat verilmir, hansı ittiham üzrə həbs olunduqları da açıqlanmır. Həbs olunanların əksəriyyəti müəllim, mətbuat işçisi və tələbələrdir. İranda milli kimlik uğrunda mübarizə aparan Azərbaycanlı fəallardan biri, Rəşt Universitetinin tələbəsi Siyamək Mirzayinin də ailəsi bir müddət axtarandan sonra ondan xəbər tuta bilib. O da ki, nə günahın sahibi olduğu, niyə tutulduğu yox, sadəcə harda saxlanıldığı barədə. Oğlunu təxminən bir həftə sonra Ərdəbil zindanından tapan Qədir Mirzayı bu xəbəri ona verən hökumətdən razılıq eləyir. Deyim, görəm, hardadır mənim uşağım, ona görə bunlar mənə elə düzən inayət elədi, Allah bunları saxlasın, dedilər, o zindanda oradadır, dövlətimiz dedilər, danışdı özü ilə. İranda Azərbaycanlı Siyasi Məhbusları Müdafiə Assosiasiyasının sözçüsü Yaşar Həkkəkbur deyir ki, ümumi götürəndə neçə illərdir ki, bu ölkədə dil, milli kimlik sahəsində çalışan fəallar belə həbslərlə üzlədilər. Zaman-zaman bu həbslər artır, azalır. 2006-cı ilin may hadisələri də bu həbslərin artmasına təkan verdi. İran qəzetində Azərbaycanlıların heysiyyatına toxunulması kütləvi etirazlara yol açdı. O vaxtdan hər il mayın 22-sində Təbriz, Ərdəbil, Urmiya və digər şəhərlərdə Azərbaycanlılar mərasimlər keçirirlər. Hətta bu mərasimlər keçirilmədən İran hökuməti milli haqları mədəni şəkildə dilinə gətirən fəalları həbs edir. Məqsəd bu cür tədbirlərin keçirilməsinin qarşısını almaqdır. Belə düşünürlər ki, fişarlarla və milləti tutmaqla bu istəklərin qabağını almaq olacaq. Ancaq mən belə düşünürəm ki, heç zaman heç deyilə o insanları tutmaqla və onları həbsə atmaqla eləyə bilməyibdir ki, bir onların insani istəklərinin qabağını alsın və onları susdursun. 2006-cı ilin mayın 22-sində İranın rəsmi qəzetində çıxan məqalədə türklər tarakana bənzədilmişdi. Bu təhqirə etiraz olaraq, ölkənin bir çox şəhərlərində azərbaycanlılar parklara, xiyabanlara çıxıb aksiyalar keçirmişdilər. Həmin hadisələrdə onlarla azərbaycanlı həlak olmuş, minlərlə insan yaralanmış və həbs edilmişdi.